İşğaldan azad edilən ərazilərdə monitorinqlərin aparılması davam etdirilir. Artıq 303 tarix və mədəniyyət abidəsinə baxış keçirilib. Müəyyən edilib ki, abidələrin əksəriyyəti tamamilə dağıdılıb. Tarix və mədəniyyət abidələrinin, eləcə də mədəniyyət müəssisələrinin monitorinqi çərçivəsində həmin abidələrin hazırki durumu, onlara vurulan ziyan, dağılma səviyyəsi, həmçinin mənimsənilməsi ilə bağlı faktlar araşdırılır və müvafiq hesabatlar hazırlanır. Bugünə dək işğaldan azad olunan ərazilərdə 303 tarix və mədəniyyət abidəsinin monitorinq edilib, tarixlik və memarlıq xüsusiyyəti olan 87 yeni abidə aşkar olunub. Füzuli, Cəbrayıl, eləcə də Zəngilan, Qubadlı, Kəlbəcər, Şuşa, Xocavənd və Ağdam rayonları yeni aşkar olunmuş abidələr demək ki, onlar ki, bu rayonların hər birinin payına düşür. Biz həmin abidələri aşkar etməklə yanaşı onların növünü, onlara vurulan ziyanı, onların tarixçəsini də dəqiqləşdirib ümumi reyestrimizə, yəni bizim məlumat bazamıza daxil edirik. Qeyd edək ki, bugünə qədər minə yaxın abidənin qeydiyyatı aparılıb, 461 tarix və mədəniyyət müəssisəsinə baxış keçirilib. 12-si kitabxana, 199-u isə mədəniyyət evi olmaqla tamamilə dağıdılmışdır. Bu da 30 illik işğal dövründə işğalçı Ermənistan Respublikasının mədəni irsimizə, tarix və mədəniyyət abidələrimizə, mədəniyyət müəssisələrimizə münasibətdə vandallıq siyasətini özündə əks etdirir. Bundan sonra da Mədəniyyət Nazirliyi, xüsusilə də Şuşa şəhəri və Ağdam şəhərləri kontekstində də gələcək bərpa strategiyası və o strategiya uyğun olaraq da müxtəlif planların həyata keçirilməsi nəzərdə tutulur. Gələcəkdə isə işğaldan azad olunan Qarabağ torpaqlarında teatr, kino və digər mədəniyyət ocaqlarının təsis olunması və açıq səma altında muzeylərin yaradılması nəzərdə tutulur. Aynur Etibar qızı, Şəhriyar Əhmədli, ATV xəbər.